112 sayılı Qax seçki məntəqəsi dairəsinin 35 sayılı məntəqəsi. Bax, bülletenlər kəsilib. Bu bülletenləri niyə kəsmisiniz? Bax, bunları niyə kəsmisiniz, müəllimə? Müəllimə, bu bülletenləri niyə kəsib hazır qoymuşsunuz bura? Mən gəldim, gördüm, üstünü də bağladınız. Niyə bağlayırsınız üstünü? Bax, niyə kəsirsiniz bunu? Məntəqə sədri. Bax, bu bülletenlər niyə kəsilib? Bax, niyə kəsmişsiniz bülletenlər? Bu da dəm bütün nöqtəni də bülletən var. Dördü də getdi. Yəni, mən bayaq fikir verdim. Çıxdım, girdim. Bülletenlər kəsilmişdi. Mən burada... Fikir verdiniz ya, biz onu asmadık. Yox, mən burada deməli gəldim, mən gördüm bunu, müəllimə götürdü, üstünü bağladı kəsilmiş bülletenləri. Yəni bülletenlər niyə kəsil? Bir-bir kəsilməlidir də, sessizi gəlməlidir, bülleteni götürməlidir, bülleteni verilməmişdən qabaq kəsilməlidir də bülleten. Seçici yoxdur, seçici yoxdur, amma bülletenlər kəsilib qoyulub burada hazır vəziyyətdə. Yəni çətin işdir bülleteni kəsmək. Kəsilməməlidir də. Seçici daxil olandan sonra seçiciyə bülleten veriləndə kəsilməlidir birə. Bir-bir kəsilməlidir. Seçici gələndə, seçiciyə verilən anda kəsilib verilməlidir. Topa ilə kəsilməməlidir. Bunların hamısını kəsib qoymuş olsaydı, düzdür. Ay müəllim, heç iki dənə də kəsilməməlidir, amma orada 8 dənə idi mən gələndə, indi azaldı da. Adamlar hələ gəlir. Hamısını kəsilmiş olsaydı, olmazdı, bir-bir kəsilməlidir. Bir-bir kəsilməlidir. Bir-bir kəsilməlidir.